belə düşünürəm ki, Qarabağ məsələsinin də həllində həlli əslində daxildəki o dəyişikliklərdən keçir. Bu gün siyasətə qarışmıram deyənlər sabah soyuducularının boşaldığını görəndə danışmağa başlayacaqlar. Bunu ictimai fəal Bəxtiyar Hacıyev Kanal 13-ə müsahibəsi zamanı deyib. İctimai fəal belə danışan insanların çox olduğunu, lakin eyni zamanda nəticə üçün kritik bir kütlənin olmasının vacib olmasını bildirib. Hazırda üzdə olan siyasi partiyalar mövcud narazı kütləyə hesablanmış fəaliyyət aparırlar. Lakin kənarda kifayət qədər siyasətə qarışmayan və narazı olan çoxluq var ki, onlarla işləmək lazım deyə Bəxtiyar Hacıyev əlavə edib. Startlardan ya İlham Əliyev özü bunu edəcək, ya da ki bu problemlər yığılıb cəmiyyətdə elə bir gərgin atmosfer yaradacaq ki, kiçik bir hadisə, hansısa bir hadisə, məsələn, tutaq ki, Tofiq Yaqublunun döyülməsi ilə bağlı dünən sosial şəbəkələrdə böyük bir gərginlik var idi. İki dəfə, üç dəfə belə hadisələr təkrarlansa və günlərin bir günündə kiminsə ölümü ilə nəticələnsə, artıq bu geriyə dönülməz bir hal ala bilər. Siyasətdə, məsələn, siyasi texnolog bir müəllimimiz var idi Amerika Birləşmiş Ştatlarında. O deyirdi ki, böyük məsələlər yox seçki kampaniyalarında. İnsanları narahat edən məsələlər onların soyuducularında olan və bank hesablarında olan məsələlərdir. Yəni, insanlar, sıravi insanlar, bugün siyasətə qarışmıram deyənlər, bugün məni maraqlandırmır ölkədə nə baş verir deyən insanlar, sabah soyuducularının boşaldığını görəndə və borçlarının artdığını görəndə artıq danışmağa başlayacaqlar. Bugün var elə insanlar kifayət qədər çoxdur, amma bir kritik kütlə lazımdır. Müəyyən bir orta təbəqədə insanlar lazımdır ki, onlar artıq görsünlər ki, bu gedişlə uzun müddət getmək olmayacaq və alternativ siyasi partiyaları artıq dəstəkləsinlər. Hazırda üzdə olan siyasi partiyaların elektoratı bəllidir. Müəyyən bir narazı elektorat var və sanki başqa siyasətçilər də üzünü ora tuturlar ki, kim o narazı elektoratdan daha çox belə deyək də pay qoparacaq. Amma cəmiyyətin böyük bir hissəsi siyasi proseslərə qoşulmasa belə, onlar da narazıdır hakimiyyətdir. Mən düşünürəm ki, yeni siyasi hərəkatlar və yeni siyasi partiyalar yaranmalıdır. Üzlərini tutmalıdır məhz həmin o təbəqələrə. Əvvəllər belə cəhdlər olmuşdu, bir neçə cəhdlər və hakimiyyət onları diyaloq adı ilə aldı, nəzarətə götürdü. Amma düşünürəm ki, yeni belə bir hərəkat və yaxud siyasi partiya yaranacağı təqdirdə məhz iqtisadi, sosial problemlərə köklənən real faktlarla insanlara həm problemləri göstərən, həm də alternativ həll yollarını göstərən, onları inandıran bir qüvvə ortaya çıxdığı anda mən düşünürəm ki, artıq hakimiyyət öz gücünü itirməyə başlayacaq.